Salam hörmətli izləyicilər, sizə Xırdalanda yaşayış olan binada bir otaqlı ev təklif edirik. Bura evin dəhlizidir. Solda isə sanitar qovşağıdır. Gəlirik qonaq otağına. Mənzilin perspektivi ondadır ki, həm studiya kimi iki otağa düzələ bilər, həm də ki, burada gördüyünüz kimi sağda hamam tualet üçün yer var, sol isə mətbəx eləmək olar. Bura isə mətbəxdir. Mətbəxdən də balkona çıxış var. Qiyməti 50.000 manatdır. Lift qoyulubdur, yaşayış var. Buyurub ətraflı məlumat üçün zəng vura bilərsiniz. 17 mərtəbəli binanın 15-ci mərtəbəsindədir. Sağ olun.